Prezident İlham Əliyev müşahidə missiyasında iştirakına görə Şanxay Əməkdaşlıq Təşkilatının baş katibinə, müşahidə qrupunun üzvlərinə və üz dövlətlərə minnətdarlığını bildirdi. Cəmmin Azərbaycanın Şanxay Əməkdaşlıq Təşkilatının fəal tərəfdaşlarından biri olduğunu və Azərbaycanla əlaqələrin hər tərəfli inkişafına əhəmiyyət verdiklərini bildirdi. Ölkəmizlə müxtəlif sahələrdə yaxın tərəfdaşlıq əlaqələrinin olduğunu deyən Şanxay Əməkdaşlıq Təşkilatının baş katibi Heydər Əliyev fondunun xətti ilə qurulan mədəni humanitar əməkdaşlığı xüsusi ilə qeyd etdi. Dövlət bizim başçısı Azərbaycanla Şanxay əməkdaşlıq təşkilatı arasında əlaqələrin hər tərəfli inkişafı üçün böyük imkanların olduğunu bildirdi. Ölkəmizin eyni zamanda Şanxay əməkdaşlıq təşkilatına üz dövlətlərlə də iki tərəfli qaydada çox sıx əlaqələrini vurğuladı. Bu xüsusda dövlətimizin başçısı prezident seçkilərində qələbə münasibəti ilə ilk təbrikləri təşkilata üzv ölkələrdən aldığını qeyd etdi. Prezident İlham Əliyev Şanxay əməkdaşlıq təşkilatına üzv ölkələrin Özbəkistanın Səmərqənd şəhərində keçirilmiş zirvə toplantısında iştirakını məmnunluqla xatırladı. Qonaq Azərbaycanın COP29-a ev sahibliyi münasibəti ilə təbriklərini çatdırdı, bunun Azərbaycanın insaniyyətə və bəşəri inkişafa verdiyi töhfənin bariz nümunəsi olduğunu bildirdi. Cəminin COP29 çərçivəsində də Azərbaycanla Şaxı Əməkdaşlıq Təşkilatı arasında əməkdaşlıq məsələlərini qeyd etdi.